Salam, günün son xəbərlər blokuna baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Kəmaləddin Heydərovun Londondakı mülklərinin siyahısı açıqlandı. Yunis Səfərovun anasına oğlunun həbsxanada öldürülməsi barədə məlumatlar çatıb. Beynəlxalq agentlik 1 dolların 2 manat olacağı proqnozunu verdi. Gəncə şəhər icra hakimiyyəti başçısı Elmar Vəliyevə qarşı sui-qəsdə günahlandırılaraq həbs edilən Yunis Səfərovun anasına oğlunun həbsxanada öldürülməsi barədə xəbər verilib. Gəncə şəhər icra hakimiyyəti başçısı Elmar Vəliyevə qarşı iyulun 3-də sui-qəsdə günahlandırılaraq həbs edilən Yunis Səfərovun atası vəfat edib. 59 yaşlı Rafiq Səfərov ötən ilin dekabrın 22-sində Moskvada dünyasını dəyişib. Bu barədə Yunis Səfərovun anası Lela İsmailova bildirib. O deyib ki, Yunisin atası Rafiq bəy son zamanlar hədsiz dərəcədə oğlunun həbsxanada durumu haqqında fikir edərək qəflədən insulit və infarkt keçirib. Yunis Səfərovun anası çox narahatdır ki, oğlunu həbsxanada öldürüblər. Anasının sözlərinə görə, oğlunun vəziyyəti heç də yaxşı deyil, ona ağır işgəncələr, xüsusilə tok işgəncəsi verilir. Lela İsmailova deyir ki, onlara bəzən hətta Yunisin həbsxanada öldürülməsi barədə məlumatlar da verilir. Yunis Səfərovun həbsxanada ölüb-ölməməsi xəbəri təsdiqini tapmasa da, Şuşanın icra başçısını güllələyən və ömürlük həbs olunan məhkum həbsxanada dünyasını dəyişib. Ədliyyə Nazirliyi Penitensiyar Xidmətinin müalicə müəssisəsində ömürlük məhbus 1967-ci il təvəllüdlü Elbrus İbrahimov vəfat edib. Elbrus İbrahimovun meyiti artıq yaxınlarına verilib və o dəfn edilib. Elbrus İbrahimov 27 il idi ki, məhkum həyatı yaşayırdı və cəzasının əsas hissəsini Qobustan Qapalı həbsxanasında çəkirdi. Onun son illər ağır xəstəlikdən əziyyət çəkdiyi deyilir. Elbrus İbrahimov vaxtilə bütün ölkənin danışdığı bir hadisəyə 1991-ci ilin 11 dekabrında Şuşanın icra başçısı Mikail Gözəlovu qətlə yetirdiyinə görə həbsxana həyatı yaşayırdı. Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərovla bağlı mediada maraqlı məlumatlar dərc olunub. Jurnalist həmkarlarımızdan biri nazirin Britaniyada olan biznesləri və əmlakları barədə araşdırma aparıb. Ortaya olduqca maraqlı faktlar çıxıb. Araşdırmacı jurnalist Cavanşir Həsənli sosial şəbəkədə Kəmaləddin Heydərovun Londondakı mülklərinin siyasi adlı məlumat paylaşıb. Jurnalist bildirib ki, hansısa səbəblərdən nazir son 1-2 il ərzində oğlanlarının adlarını şirkətlərin rəsmi təsisçiləri sırasından çıxarıb və bununla güya Britaniyadakı biznesinə son qoyduğu görüntüsünü yaratmağa çalışıb. Nazir bu ölkədəki pullarını uzun illərdən bəri oğlanlarına biznes işlərində kömək etmiş tərəfdaşlarına etibar edib. Böyük ehtimalla Heydərovu bu addımı atmağa vadar edən soyuq münasibətlərdir. Yəni, uzun illər hakimiyyətə xidmət edən Kəmaləddin Heydərov artıq ona etibar etmir və Azərbaycandakı iqtisadi imperiyasını itirəcəyini anlayır. Vaxtında xaricdəki biznesini göz qabağından yığışdırmağa üstünlük verib. Kəmaləddin Heydərovun İngiltərədəki biznesini etibar etdiyi ən sadiq dostu 1963-cü il təvəllüdlü Britaniya vətəndaşı xanım Gillian Ralston Jordandır. Əslində, kifayət qədər cazibədar görünən Gillian xanım daha əvvəldən Gillan Holdingin sahibinin biznesinin böyük qismini öz kölgəsində gizlədib. Hazırda o, Talih və Nicat Heydərovların adına olan 5 şirkəti idarə edir. Bloomberg'in məlumatına görə xanım Jordan 25 ildən çox idarəçilik təcrübəsinə malikdir. Şotlandiya Krallıq Bankının rəhbərinin müavini olmaqla yanaşı, Bermuddakı offshore şirkətlərinin menedjeri olaraq fəaliyyət göstərir. Məlum olub ki, İndiyədəki Heydərov qardaşlarının adına İngiltərədə 12 şirkət və cəmiyyət qeydiyyatdan keçirilib. Vəzifəsindən yenicə vurulmuş ASTV-nin keçmiş sədri Arif Alışanovun da Ukraynadakı mülkləri üzə çıxıb. Azərbaycan Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinin keçmiş sədri Arif Alışanovun Ukraynada restoran və ticarət obyektlərinin olması barədə xəbərlər yayılıb. Ukraynadakı özəl mənbələrdən verilən məlumata görə, Alışanovun Ukraynanın Dnepropetrovski bölgəsində Bakinski Dvorik adlı restoran və Şəkərbura adlı çay evi fəaliyyət göstərir. Hazırda həmin restoranlara ASV-nin Ukrayna və Şərqi Avropa ölkələri üzrə keçmiş müxbiri Mövsüm Qədiroğlu nəzarət edir. Prezident İlham Əliyev şəhid ailələri ilə bağlı yeni fərmanı imzalayıb.
Prezident İlham Əliyev yanvarın 28-də Prezident Sarayında şəhid ailələri ilə görüşüb onların problemlərini dinləyib. Dövlət başçısı vaxtilə müavinət almış ailələrlə bağlı araşdırmaların aparıldığını, onların aldığı vəsaitin bugünün məzənnəsi ilə uyğunsuzluq təşkil etdiyini nəzərə alaraq yeni fərman imzalayıb və bu fərmana əsasən 11 min manat alacaq vətəndaşlarının sayının artdığı bildirilib. Azərbaycan Xalq Cümhuriyyətinin banilərindən biri olan Məhəmməd Əmin Rəsulzadənin Bakının Novxanı kəndində doğulduğu evinin divarına üçüncü dəfə lövhə vurulub. Amma barilyef yenə də narazılığa səbəb olub. Səbəbi süjetdə. Rəsulzadənin doğulduğu evə üçüncü dəfə barilyef vuruldu. Bu məlumatı Novxanı bələdiyyəsinin sədri Şahin Tağıyev də təsdiqləyib, lakin bu dəfəki barilyef də uğursuz alınıb ya da uğursuz alındırıblar. Barilyefdə sadəcə Məmməd Əmin Rəsulzadə 1884-cü ildə bu evdə anadan olmuşdur sözləri yazılıb. Barilyefdə Məmməd Əmin Rəsulzadənin siyasi xidmətinin əksini tapmamasını Tağıyev belə izah edib. Onsuz da onun hansı xidmətlər etdiyini hamı bilir. Bunu bir daha sadalamağımızın yeri yoxdur. Məmməd Əmin Rəsulzadənin bundan bir neçə gün öncə vurulan barilyefi narazılıqla qarşılamışdı. Lövhənin üzərində nə onun, nə də təmsil etdiyi dövlətin, nə də mənsub olduğu partiyanın adı düzgün yazılmamışdı. Orada Azərbaycan Dövlət Cümhuriyyətinin rəhbəri Milli Müsavat Partiyasının banisi Məmməd Əmin Rəsulzadə 1884-cü ildə bu evdə doğulmuşdur cümləsi yazılmışdı. Həmin görüntüləri sizə təqdim edirik. Mövzu ilə bağlı şəhər sakinləri arasında sorğu keçirdik. Soruşduq ki, Məhəmməd Əmin Rəsulzadəni tanıyırsınızmı? Görək, Novxanı bələdiyyəsinin sədrinin dediyi kimi hamı Rəsulzadəni tanıyırmı və onun fəaliyyətindən xəbərdardırmı? Yoxsa tarix yazmış insanlar yavaş-yavaş tarixdən silinirmi? Məhəmməd Əmin Rəsulzadə kimdir və ona layiq olan dəyəri verə bilirik? Kimliyini hamı bilir kimdir. Azərbaycanın birinci müstəqilliyini yaradanlardan biridir. İkinci vabşı heç nə dəyərin verə bilmirik. Neynəmişik? Bir dənə heykəl qoymaq istəyirdilər, onun da yerinə üç dənə göbələk qoyublar, qutardı getdi. Məhəmməd Əmin Rəsulzadə Azərbaycan Cumhuriyyətinin qurucusudur, hansı ki 1918-dən 1920-ci ilə qədər mövcud olub. Bir il neçəsə ay, dəqiq yadımda deyil. Ona layiq olan dəyəri verə bilərik mi? Məncə yox, çünki yəni, nə kitablarda o qədər də adı çəkilmir. Sadəcə birliyin cümhuriyyəti ilə elan olmasıda heç nəyi dəyişmir. Məhəmməd Əmin Rəsulzadə dövlətimizin müstəqilliyinə səbəb olan insandır. İlk dəfə onu bilirəm. Amma məncə layiq olduğu dəyər ona vermirik. Tək onu da yox. Həm Məhəmməd Əmin Rəsulzadənin, həm Əbu Fəzəlçi bəyin, onların hamısının yəni, çox çıxartmağa çalışırlar da aradan, yəni istəmirlər ki, gələcək nəsil onlar haqqında nəsə bilsin, yəni onların nailiyyətləri haqqında nəsə. Məhəmməd Əmin Rəsulzadə Azərbaycanın çox mühüm dəyərli şəxsiyyətlərindən biridir və bu şəxsiyyət kimdir, sonunda bunu cavab verə bilərəm ki, Azərbaycanın ilk müstəqilliyini əldə etməsinə nail olan, olan biri, yəni müdrik bir insandır. İkincisi də gəldikdə isə layiq olan dəyəri xeyir vermirik, çünki niyə? Bu yaxında sosial şəbəkələrdə hətta onun portretini belə deyək də, çox zibil yeşinin yanında belə çəkib sosial şəbəkələrə çox belə fəxrlə qoyulurlar ki, sanki elə bil ki, yəni bu belə də olmalıdır. Bu çox əzablı və yəni belə deyək, çox ağrı acılı bir görüntüdür. Və mən onu qısa olaraq sonunda onu demək istəyirəm ki, qətiyyən layiq dəyəri vermirik və çox təəssüf ki, amma çox qürur verici, yəni Azərbaycan qürur duymalı ki, belə bir şəxsiyyəti olub. Məhəmməd Əmin Rəsulzadə Azərbaycan Cümhuriyyətinin qurucusudur 1918-ci ildə Azərbaycan dövlətini qurub. Müvafiq dəyər də dövlətimiz tərəfdən də, xalq tərəfdən də verilir. Son günlərdə onun barelyefinin sökülməsi haqqında fikriniz nədir? Barelyefin sökülməsi barədə mənim məlumatım yoxdur. Ona görə də konkret cavab verə bilmərəm. Cumhuriyyətin rəhbəri Azərbaycan Demokratik Respublikasının ilk rəhbəri
qaldı ki, dəyərini verə bilirikmi? Yox. Onun qurduğunu biz heç dəyərini verə bilmirik, qardaş, yox, verə bilmirik. Mədəmin Rəsulzadə Azərbaycan ilk dəfə müstəqilliyini qazanmasında əsas rol oynayan böyük şəxsiyyətdir. Dəyərlərin indiki yenidən demokratiya yaranandan sonra Məmməd Əmin Rəsulzadənin gördüyü işlərin bir neçə hissəsini necə deyim, qiymətləndiriblər. Yəni, orta məktəb dərsliklərində də Məmməd Əmin Rəsulzadənin adı keçir. Dərsliklərin çoxsunda onun necə bir insan olduğu haqqında məlumatlar verilir. Standard & Poor's Beynəlxalq Rating Agentliyi Azərbaycanın reytinginə yenidən baxıb. Agentliyin açıqladığı məlumata iqtisadçı Natiq Cəfərli fikir bildirib. Standard & Poor's Beynəlxalq Rating Agentliyi Azərbaycanın reytinginə yenidən baxıb. Agentlik aşağı neft qiymətləri fonunda Azərbaycan üçün orta iqtisadi göstəricilərin qeydə alınacağını proqnozlaşdırır. 2018-ci ildə zəifləməyə baxmayaraq fiskal balans olduğu kimi qalacaq. 2019-2022-ci illərdə iqtisadi artım davam edəcək və xarici balansda az da olsa profisit qeydə alınacaq. İqtisadçı Natiq Cəfərli deyib ki, proqnozdan belə anlamaq olur ki, manat-dollar qarşısında yenə dəyər itirəcək. Stat. Yenilənmiş proqnozlara görə 2019-cu ilin sonunda dollar manat məzənnəsi 1 manat 79 qəpik səviyyəsinə, 2020-ci ilin sonunda 1 manat 87 qəpik, 2021-ci ilin sonunda isə 1 manat 97 qəpik səviyyəsinə qalxacaq. Şənbə günü Mərkəzi Bankın rəhbəri Elman Rüstəmov da danışdı və bir dəfə də üzən məzənnə sözü işlətmədi. Nəhayət ki, ölkədə üzən məzənnənin olmadığını dolayısıyla etiraf etdi. Yunis Səfərovun öldürülməsinə pendensiyar xidmət münasibət bildirdi. Tək başına aksiya keçirən gəncdən xəbər var. Rəsulzadənin nəvələri sakitliyi pozdu. Dünən Yunis Səfərovla bağlı yayılan ölüm xəbərlərinə pendensiyar xidmətin cavabı gecikmədi. Pendensiyar xidmətdən verilən məlumata görə yayılan xəbərlər əsasızdır və həqiqəti əks etdirmir. Pendensiyar xidmətin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Mehman Sadıqov dünən Gəncənin icra başçısına sui-qəsdə günahlandırılan Yunis Səfərovla bağlı yayılmış ölüm xəbərinə münasibət bildirib. O deyib ki, Yunis Səfərovun öldürülməsi ilə bağlı yayılan məlumatlar tam yalandır. Xatırladaq ki, dünən Yunis Səfərovun anası Yunisin həbsxanada öldürülməsi ilə bağlı ona məlumatlar verildiyini demişdi. Öz növbəsində isə pendensiyar xidmət bu iddianı rədd edib. Yunis Səfərovun öldürülməsi ilə bağlı yayılan məlumatlar tam yalandır, həqiqəti əks etdirmir. Yunis Səfərovun vəkili onunla görüşür deyə pendensiyar xidmətin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Mehman Sadıqov bildirib. Bundan əvvəl Yunis Səfərovun yaxınları ona ağır işgəncə verildiyi ilə bağlı da məlumatlar aldıqlarını iddia etmişdilər, amma bu şikayətlər də rəsmən təsdiqini tapmayıb. Məhəmməd Əmin Rəsulzadənin başı bəlalı barilyefi ətrafında söz-söhbət böyüməkdə davam edir. Rəsulzadənin nəvələri barilyefin sökülməsinə münasibət bildirərək deyiblər ki, o lövhəni hazırlayanlar savadsız insanlardır. Rəsulzadənin nəvələri Rəna Əliyeva və rəis Rəsulzadə bir neçə gündür ki, mətbuatda geniş müzakirələrə səbəb olan barilyef haqqında fikirlərini bölüşüblər. Onlar deyiblər ki, hökumətimiz özü gərək Rəsulzadə ilə bağlı fikrini və münasibətini dəyişsin. Rəsulzadənin nəvəsi rəis bəy Azərbaycanda olmasa da babasının doğulduğu evə hazırda uşaq bağçası kimi fəaliyyət göstərən binaya vurulan barilyef ətrafında baş verənləri diqqətlə izlədiyini dedi. O dedi ki, bütün barilyeflərdə Rəsulzadənin fəaliyyəti, vəzifəsi yazılır. Məmməd Əmin Rəsulzadə ilə bağlı da belə olmalıdır, bunu tələb etmək lazımdır. Rəis Rəsulzadə bütün bu olanları Məmməd Əmin Rəsulzadəyə qarşı qərəz kimi qiymətləndirir. Hansısa narkoman o lövhəni çıxarıb, sonra da misiya aparıb, satıb. O, Rəsulzadəyə münasibət deyil. Rəsulzadəyə münasibət budur ki, onunla bağlı məlumatlar savadlı şəkildə yazılıb, oradan asılmalıdır.
Amma elə adamların əlinə düşüb ki, iki sözü yaza bilmir. Rəsulzadə neynəsin ona, deyə rəis Rəsulzadə bildirib. Rəna Əliyeva isə bütün olanları qıraqdan təəssüflə izlədiyini bildirib. 28 may metrosu ətrafında tək aksiya keçirən gəncdən xəbər var. Atasının dediyinə görə gənc Binəqədi müvəqqəti saxlanma təcridxanasında saxlanılır. 28 may metrosu yaxınlığında tək başına aksiya keçirən gəncdən xəbər var. Gəncin atası Füzuli Hüseynov deyib ki, çətinliklə də olsa oğlu Rəfail Hüseynzadənin Binəqədi müvəqqəti saxlama təcridxanasında olduğunu öyrənə bilib. Füzuli Hüseynov əlavə edib ki, bugün yanvarın 29-unda müvəqqəti saxlama təcridxanasına yollanıb. Oğlunu ora nə vaxt gətiriblər, neçə sutka inzibati həbs verilib, bunu hansı ittihamlarla əsaslandırıblar, bu barədə nə qədər cəhd edibsə informasiya ala bilməyib. Füzuli Hüseynov yanvarın 27-sində mətbuatda demişdi ki, Rəfail Hüseynzadənin yanvarın 26-sında Nəsimi rayon məhkəməsinə aparıldığı barədə məlumatlar alıblar, amma əlavə heç nə öyrənə bilməyiblər. Venezuela prezidenti Nicolas Maduro geri addım atmağa məcbur olub və müxalifəti dialoqa çağırıb. Venezuela prezidenti Nicolas Maduro ölkənin müxalifət liderlərini, kişiliklərini toplamağa və milli dialoqa baxmağa çağırıb. Ölkə liderinin çıxışı onun Twitter səhifəsi ilə yayımlanıb. Mən Venezuela müxalifətini tədbirli, düşüncəli olmağa çağırıram. Mən müxalifət liderlərini cürətli olmağa səsləyirəm, milli dialoqa başlamağın vaxtı çatıb, deyə Maduro bildirib. Həmçinin o, ingilis dilində ABŞ prezidenti Donald Trumpdan əlini Venezueladan çəkməsini tələb edib. Trump, Venezuelada baş verə biləcək istənilən zorakılığa görə siz məsuliyyətlisiniz, bu sizin məsuliyyətinizdir, deyə prezident əlavə edib. İyunun 3-də Gəncə şəhər icra hakimiyyətinin başçısı Elmar Vəliyevə və polis əməkdaşı Qasım Aşbazova qarşı məqsədyönlü şəkildə əvvəlcədən planlaşdırılmış terror aktı törətməkdə ittiham olunan Aydın Qurbanov və Rasim Mustafayevin həbs müddəti 4 ay uzadıldı. Nəsimi rayon məhkəməsində Gəncədə terror aktı, ixtişaşların planlaşdırılması, təşkil edilməsində ittiham olunan Aydın Qurbanov və Rasim Mustafayevin barəsində seçilmiş həbs qətimkan tədbirinin uzadılması ilə bağlı istintaq orqanının təqdimatına baxılıb. Hakim Elmədin Hüseynovun sədrliyi ilə keçirilən prosesdə qərar elan olunub. Qərarı əsasən hər iki şəxsin həbs müddəti daha 4 ay uzadılıb. Basta.info.com saytının baş redaktoru Mustafa Hacıbəylinin növbəti məhkəmə prosesi baş tutub. Məhkəmədə saytın texniki problemlərinə baxan Hacıbəylinin qardaşı oğlu Tural Hacıbəyli dindirilsə də, vaxtı ikən saytda Gəncənin sabiq icra başçısı Elmar Vəliyevin güllələnməsi və Mingəçevir su elektrik stansiyasındakı qəza nəticəsində ölkənin işıqsız qalması haqda iki məqaləni oxuyub təşviş və həyəcan keçirən və baş redaktordan şikayətçi olan qadınlarsa məhkəmə prosesinə yenə də gəlməyiblər. Bakı Ağır Cinayətlər Məhkəməsində Mustafa Hacıbəylinin növbəti məhkəmə prosesi başlayıb. Məhkəməyə 3 qadın şahid çağırılsa da gəlməyiblər. Söhbət o 3 qadından gedir ki, hansı ki basta.info.com saytında Gəncənin sabiq icra başçısı Elmar Vəliyevin güllələnməsi və Mingəçevir su elektrik stansiyasındakı qəza nəticəsində ölkənin işıqsız qalması haqda 2 məqaləni oxuyub təşviş və həyəcan keçiriblər. Bunlar Zülfiyə Babayeva, Arzu xanım Məmmədova və İlahə Xəlilovadır. Onlar saytın təsisçisi və baş redaktoru Mustafa Hacıbəyli haqqındakı cinayət işi üzrə şahid qismində tanınıblar. Çünki şikayətçi olublar ki, onun rəhbərlik etdiyi saytda gedən məqalələr onlarda narahatlıq yaradıb. Yanvarın 29-unda məhkəmədə bu işə baxan hakim Səbuhi Zeynalov bildirib ki, şahidlərə xəbər verilib, lakin yenə də gəlməyiblər. Məhkəmədə Mustafa Hacıbəylinin qardaşı oğlu Turan Hacıbəyli dindirilib. Bildirilib ki, saytın texniki problemlərinin həllində əmsinə kömək edib. Amma orada işləməyib, əmsinin cinayət məsuliyyətinə cəlb edilməsinə əsas göstərilən iki yazını oxumayıb. Mustafa Hacıbəylinin vəkili Osman Kazımov Tural Hacıbəylinin dindirilməsinə etiraz edib, bildirib ki, indiyə qədər dindirilən şahidlərin ittihamı heç bir aidiyyəti yoxdur. Məhkəmə fevralın 5-inə saxlanılıb.
Bugün yanvarın 29-unda Azərbaycan Respublikası regionlarının 2014-2018-ci illərdə sosial-iqtisadi inkişafı dövlət proqramının icrasının yekunlarına həsr olunan konfrans keçirilib. Konfransda Prezident İlham Əliyev, sədrləri, yüksək vəzifəli məmurlar və sahibkarlar iştirak edib. Konfransda hamının marağına səbəb olan hadisə olub. Belə ki, tədbirdə iştirak edən Vergilər Naziri Mikail Cabbarov prezidentin də iştirak etdiyi konfransı tez və gözlənilmədən tərk edib. Heydər Əliyev mərkəzində Azərbaycan Respublikası regionlarının 2014-2018-ci illərdə sosial-iqtisadi inkişafı dövlət proqramının icrasının yekunlarına həsr olunan konfrans keçirilib. Prezident İlham Əliyevin də iştirak etdiyi konfransda nazirlər, komitə sədrləri, yüksək vəzifəli məmurlar və sahibkarlar iştirak edib. Konfransın növbəti mərhələsində nazirlər sahibkarların suallarını cavablandırıb. Həmin vaxt maraqlı hadisə yaşanıb. Belə ki, tədbirdə iştirak edən Vergilər Naziri Mikail Cabbarovun telefonuna mesaj gəldikdən sonra o konfransı tez tərk edib. 10 dəqiqə konfransda oturan nazirin tədbirdə telefonla yazışması da diqqətlərdən yayınmayıb. Mikail Cabbarov gedəndən sonra isə onun müavini Sahib Ələkbarov əvəz edib. Azərbaycan korrupsiya səviyyəsinə görə dünyanın 180 ölkəsi arasında 152-ci yeri tutub. Beləliklə, ölkə ötən illərlə müqayisədə 30 bənd aşağı düşüb. Beynəlxalq Transparency International təşkilatı yanvarın 29-unda korrupsiya indeksi ilə bağlı hesabat dərc edib. Həmin hesabata görə Azərbaycan korrupsiya səviyyəsinə görə dünyanın 180 ölkəsi arasında 152-ci yeri tutur. Beləliklə, ölkə ötən illə müqayisədə 30 bənd aşağı düşüb. Təşkilatın hesabatında qeyd edilir ki, son 5 ildə Azərbaycanda korrupsiya səviyyəsində müsbət dinamika müşahidə olunsa da, ötən il ölkədəki mənfi proseslərin gizlədilməsi məqsədi ilə Avropa qurumlarının ələ alınması faktları aşkar edilib. Xüsusən Azərbaycan landramatı hesabatı Avropa Şurası deputatlarının mütəşəkkil şəkildə ələ alınması, böyük pul məbləğlərinin köçürülməsi faktlarını aşkar edib deyə hesabatda qeyd edilir. Ukraynanın Donetsk vilayətində Azərbaycanlı qanuni oğru Lotu Qulunun doğum günü münasibəti ilə təşkil olunan məclisə təhlükəsizlik qüvvələri tərəfindən basqın olub. Ukraynanın Donetsk vilayətində Azərbaycanlı qanuni oğru Lotu Qulinin doğum günü münasibəti ilə təşkil olunan məclisə təhlükəsizlik qüvvələri tərəfindən basqın olub. Bu barədə Donetsk vilayətinin polis rəisi Artyom Kisko Facebook hesabında yazıb. O bildirib ki, basqın zamanı bir nəfər saxlanılıb və onun üzərində narkotik maddə aşkar edilərək götürülüb. Polis rəisinin sözlərinə görə, Qulinin Ukraynada təmsil etmək üçün gələn həmin adam beynəlxalq axtarışda olan cinayətkardır və cinayətkar aləmdə qayda qanun yaratmaq məqsədi ilə ölkəyə gəlib. ABŞ prezidentinin müşaviri John Bolton Azərbaycan prezidenti İlham Əliyevə zəng edib. Polis tərəfindən Şəkidə saxlanılan İskəndər Həmidov sərbəst buraxıldı. Dünən yanvarın 29-unda axşam ABŞ prezidentinin milli təhlükəsizlik məsələləri üzrə müşaviri John Bolton Azərbaycan prezidenti İlham Əliyevə zəng edib. Dünən yanvarın 29-unda axşam ABŞ prezidentinin milli təhlükəsizlik məsələləri üzrə müşaviri John Bolton Azərbaycan prezidenti İlham Əliyevə zəng edib. Azərbaycan prezidentinin mətbuat xidməti bildirir ki, söhbət zamanı qarşılıqlı maraq doğuran bir sıra məsələlər, o cümlədən enerji təhlükəsizliyi, təhlükəsizlik sahəsində əməkdaşlıq və Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı danışıqlar prosesi müzakirə edilib. Ötən ilin oktyabrında John Bolton Azərbaycana səfər etmişdi. O, Prezident İlham Əliyev və Xarici İşlər Naziri Elmar Məmmədyarovla görüşmüşdü. O, səfərin yekunları ilə bağlı keçirdiyi mətbuat konfransında demişdi ki, Vaşinqton terrorizmə qarşı tədbirlərdə narkotiklərin və kütləvi qırğın silahlarının yayılması ilə mübarizədə fəal əməkdaşlığa ümid edir. Bugün Şəkidə Azərbaycanın sabiq Daxili İşlər Naziri, Azərbaycan Xalq Hərəkatının təsisçilərindən biri olan İskəndər Həmidov və hərəkatın bir qrup üzvü polis tərəfindən saxlanılıb, daha sonra onların sərbəst buraxıldığı bildirilir.
Bir qrup Azərbaycan Xalq Hərəkatının üzvü, o cümlədən AMDP sədri İskəndər Həmidov Şəkiyə keçmiş müdafiə naziri Rəhim Qazıyevin anasının yas mərasiminə gedərkən hüzur mərasiminə buraxılmayıblar. Saxlanılaraq polis idarəsinə aparılmış hərəkat üzvləri az sonra sərbəst buraxılaraq Bakıya geri qaytarılıblar. Sabiq Daxili İşlər Nazirinin də Şəki şəhər polis idarəsində profilaktik söhbətdən sonra sərbəst buraxıldığı bildirilir. Moskvanın Atradnoy rayonundakı Yardan məscidinin ərazisinə azərbaycanlıların girişinin qadağan edildiyi bildirilir. Moskvadakı Azərbaycan diasporunun nümayəndələri bildiriblər ki, buna Rəşid Cabbarviç Bəyazitov adlı şəxsin qadağa qoyması səbəb olub. Moskvada azərbaycanlılar məscidə buraxılmır. Tatar müsəlman xadimi Sibir dini idarəsinə rəhbərlik edən Rəşid Cabbarviç Bəyazitov Moskvanın Atradnoy rayonundakı Yardan məscidinin ərazisinə azərbaycanlıların girişini qadağan edib. O, yanvarın 18-dən bu qərarı verib. Diaspora üzvləri deyiblər ki, Bəyazitov özünü çox kobud aparıb və azərbaycanlıların ünvanına təhqiramiz sözlər işlədib. Bildirilir ki, buna azərbaycanlıların şişirdilmiş kommunal xidmətlərə və məscidin mühafizəsinə görə pul ödəməkdən imtina etməsi səbəb olub. Diaspor fəallarının sözlərinə görə Bəyazitov ödənişə dair heç bir qəbz vermir, sadəcə müəyyən məbləğin ödənilməsini tələb edir. Diaspor nümayəndələri Bəyazitovu məhkəməyə verib və təhqiramiz ifadələrə görə cəzalandırılmasını tələb ediblər. Onların sözlərinə görə bu məscid vaxtilə Rusiyada yaşayan azərbaycanlıların ianəsi hesabına tikilib. Bəyazitova ancaq torpaq sahəsi məxsusdur. Ermənistanın baş naziri Nikol Paşinyan Rusiya telekanallarından birinə müsahibə verərkən maraqlı nüansa toxunub. O bildirib ki, Ermənistana ərazisindən keçəcək tranzit boru kəməri lazımdır. Ermənistan öz ərazisindən tranzit boru kəmərinin keçməsində maraqlıdır. Bu fikirləri Rusiya telekanallarından birinə müsahibəsində Ermənistan baş naziri Nikol Paşinyan deyib. Belə ki, o, jurnalistin Ermənistan-Rusiyadan enerji asılılığının azaldılmasına tərəfdar ölkələrə qoşulmağı planlaşdırırmı və Yerevan Şimal Axını 2 layihəsini şəxsi təhlükəsizliyə təhdid kimi görürmü suallarına cavab verərkən bildirib ki, təəssüf ki, Ermənistan hazırda Şimal Axını 2 layihəsində iştirak etmir. Ermənistanda A nöqtəsindən B nöqtəsindən neft və qaz nəql edən tranzit boru kəməri tikilmir. Ölkə ərazisindən hansısa tranzit boru kəmərinin keçməsində və bu tipli layihələrdə maraqlıyıq deyən Paşinyan faktiki olaraq etiraf edib ki, Ermənistan Rusiyadan asılı olmaqdan qurtulmaq istəyir. İndiki halda bu, İrandan və ya Azərbaycandan qaz kəməri ola bilər. Rəsmi Bakı Ermənistana boru kəməri qolu çəkərək onu qaz və neftlə təmin edə biləcəyini istisna etmirdi. Bugün Azərbaycanın dövlət və ictimai xadimi, siyasətçi və publisist, Azərbaycan Xalq Cümhuriyyətinin banilərindən və Azərbaycan siyasi mühacirətinin liderlərindən olmuş Ulu Öndər Məmmədəmin Rəsulzadənin doğum günüdür. Kanal 13 xəbər verir ki, Məmmədəmin Rəsulzadənin anadan olmasından 135 il ötür. Yanvarın 30-da Bakı Apellyasiya Məhkəməsində Azərbaycan Xalq Cəbhəsi Partiyası üzvləri Saqif Qurbanov, Ramid Nağıyev, Paşa Umudov, Nicat Abdullayev, Naqib Abbasəliyev, Nicat Nizamov və Müsavat Partiyasının üzvü Elvin Abdullayevin apellyasiya şikayətləri üzrə məhkəmə prosesi keçirilib. Məhkəmə fəalların apellyasiya şikayətlərinin təmin olunmadığını, ilkin qərarın qüvvədə saxlanıldığını elan edib. Abdullazadə Elmin Xətai rayon məhkəməsinin hakiminin 23 yanvar 2019-cu il tarixli qərarı ilə İnzibati Xətalar Məcəlləsinin 535.1-ci maddəsinə polisə tabəsizlik göstərmə maddəsinə görə təqsirli bilinənək barəsində 25 sutka inzibati həbs tətbiq olunub. Elvin Abdullazadənin həbsi 19 yanvar 2019-cu il tarixdə Bakı şəhərində keçirilən mitinglə bağlıdır. Mitinglə aktiv iştirak edib. 22 yanvar 2019-cu il tarixdə polis Xətai rayon polis idarəsindən zəng edib polisə dəvət ediblər və elə həmin gün atası ilə polis idarəsinə gedib. Atasını polis idarəsinin həyətində saxlayıblar. Özünü polis idarəsinə aparıblar. 23 yanvarda barəsində inzibati tənbih tətbiqi kimi həbs inzibati tənbih tətbiqi tətbiq ediblər. Həbs alıb. Dünən Şəkidə polisin saxladığı Azərbaycanın sabiq daxili işlər naziri İskəndər Həmidov sərbəst buraxılıb. İskəndər Həmidov Şəkiyə sabiq müdafiə naziri Rəhim Qazıyevin anasının il mərasimində iştirak məqsədi ilə gedib.
sabiq Daxili İşlər Naziri Şəki Şəhər Rayon Polis Şöbəsində profilaktik söhbətdən sonra sərbəst buraxılıb. Daxili İşlər Nazirliyinin yüksək vəzifəli şəxsləri həbs edilib. Aparılan araşdırmalar zamanı Nazirliyin Baş Pasport Qeydiyyat və Miqrasiya İdarəsinin çoxsaylı xarici ölkə vətəndaşlarına saxta yolla vətəndaşlıq pasportu verdiyi aşkar edilib. Qanunsuz əməllərin üstü açıldıqdan dərhal sonra sözgedən idarənin ondan artıq yüksək vəzifəli zabiti həbs olunaraq barələrində həbs qət imkan tədbiri seçilib. Mərkəzi Bankın sədri Elman Rüstəmov dollarla bağlı xəbərlərə münasibət bildirərək deyib ki, neft ucuzlaşsa belə dollar bağlaşmayacaq. Azərbaycanda dolların məzənnəsinin yenidən qalxacağı ilə bağlı yayılan xəbərlərə Mərkəzi Bankın sədri Elman Rüstəmov aydınlıq gətirib. O açıqlamasında bu cür xəbərləri şayə adlandırıb və bildirib ki, bugünkü gündə dolların məzənnəsinin manata nisbətən bağlaşmasına heç bir əsas yoxdur. Bununla bağlı Mərkəzi Bankın da qərarları var. Ölkədə dolların bağlaşması ilə bağlı məsələ müzakirə olunmur. Elman Rüstəmov vurğulayıb ki, Azərbaycan neftinin dünya bazarında qiyməti ucuzlaşarsa belə, bu dolların kursuna təsir etmir. O bildirib ki, bütün bunlara görə Mərkəzi Bank və hökumətin vahid planı var. Makroiqtisadi situasiya isə nəzarət altındadır. Vəkil Cavad Cavadov tək başına aksiya keçirən və 30 sutka inzibati həbs cəzası alan Rafael Hüseynzadə ilə Binəqədi müvəqqəti saxlama təcridxanasında görüşüb. Vəkil artıq birinci instansiya məhkəməsinin qərarından apellyasiya şikayəti verdiklərini belə bildirib. Vəkilin deməsinə görə Rafael Hüseynzadə İnzibati Xədalar Məcəlləsinin 521.1-ci maddəsi ilə təqsirli bilinərək 30 sutka inzibati həbs cəzasına məhkum edilib. Cavad Cavadov habelə əlavə edib ki, 1-ci instansiya məhkəməsinin qərarından artıq şikayət verilib. Apellyasiya məhkəməsindən 1-ci instansiya məhkəməsinin qərarının ləğv olunması və Rafaelin sərbəst buraxılması istənilib. Rafael Hüseynzadənin atası AXCP fəalı Füzuli Hüseynov özü də bir neçə dəfə metro stansiyaları qarşısında siyasi məhbusları azad tələbi ilə tək aksiya keçirib. Hər dəfə o aksiya zamanı saxlanılıb və inzibati həbs cəzası alıb. Azərbaycan Formula 1 üçün 60 milyon dollar xərcləyəcək. Bu iddia ilə Rusiyanın Kommersant qəzeti çıxış edib. Formula 1-ə rəhbərlik etmiş Bernie Ecclestone tərəfindən qoyulmuş qaydalara əsasən hər növbəti mərhələ əvvəlkindən 5-10% bax olmalıdır. Rusiyanın Kommersant qəzeti maraqlı iddia ilə çıxış edib. Nəşir bu ilin aprelində keçiriləcək Formula 1 yarışının Azərbaycana 60 milyon dollara başa gələcəyini iddia edir. Yazıda bildirilir ki, 2017-ci ilədək Formula 1-ə rəhbərlik etmiş Bernie Ecclestone tərəfindən qoyulmuş qaydalara əsasən, hər növbəti mərhələ əvvəlkindən 5-10% baha olmalıdır. Ancaq sözü gedən nəşir onu qeyd edib ki, sentyabrın 8-də İtaliyanın Monza şəhərində keçiriləcək Grand Prix-ə onun promoterləri yalnız 24 milyon dollar ödəmək istəyir. Halbuki Azərbaycan Grand Prix-sindən sonra keçiriləcək bu məbləğin məntiqlə daha çox olması lazım idi. Lakin Bakı şəhər xalqasının marketing və kommunikasiya şöbəsinin rəhbəri Nigar Arpadarayi açıqlamasında bu məlumatı təkzib edib. O bildirib ki, bu xərclər konfidensial saxlanılır və onun mətbuata sızması mümkün deyil. Abşeron rayon polis idarəsi Məmməd Əmin Rəsulzadənin anadan olmasının 135-ci il dönümü münasibəti ilə Novxanı kəndində təşkil olunan yürüyüşlə bağlı açıqlama yayıb. Açıqlamada AXCP-nin aparıcı funksionerləri anım tədbirinin mahiyyətinə uyğun olmayan siyasi xarakterli şüarlar səsləndirərək ictimai əsası pozmağa cəhd etdikləri deyilir. Yanvarın 31-də əvvəlcə Azərbaycan Xalq Cəbhəsi Partiyası 3, Klassik Azərbaycan Xalq Cəbhəsi Partiyası 25, sonra isə Müsavat Partiyası 125, Azərbaycan Xalq Cəbhəsi Partiyası isə 135, ümumilikdə 288 nəfərlə saat 11:00-dan 14:00-ədək olan müddətdə Abşeron rayonunun Novxanı kəndində Məhəmməd Əmin Rəsulzadənin anadan olmasının 135-ci il dönümü münasibəti ilə anım mərasimi keçiriblər. Abşeron rayon polis idarəsindən verilən açıqlamada belə deyilib. Rəsmi məlumata görə qabaqcadan xəbərdarlıq edilməsinə baxmayaraq, AXCP-nin aparıcı funksionerləri anım tədbirinin mahiyyətinə uyğun olmayan siyasi xarakterli şüarlar səsləndirərək ictimai asayişi pozmağa cəhd ediblər. Lakin bu cəhdin qarşısı polis əməkdaşları tərəfindən alınıb. Avropa Parlamenti Juan Guaidonu Venezuelanın müvəqqəti prezidenti kimi tanıdı. Qərar
439 nəfərin lehinə səs verməsi ilə qəbul olunub. Brüsseldə Venesueladakı vəziyyət adlı iclas keçirilib, parlamentdə müzakirədən sonra səs vermə keçirilərək qərar qəbul edilib və Guaido Venezuelanın müvəqqəti prezidenti kimi tanınıb. 104 nəfər qərarın əleyhinə, 439 nəfər lehinə səs verib, 88 nəfər isə bitərəf qalıb. Qeyd edək ki, Venezuelada Nicolas Maduro hakimiyyətdədir. Lakin müxalif qrupların nəzarətində olan Milli Məclis sədri Juan Guaido özünü müvəqqəti prezident edərək ölkə rəhbərliyini istefaya çağırır. Bugün bir qrup vətəndaş prezident aparatı qarşısında aksiya keçirib. Etirazçıları ora yığışmağa vadar edənsə, vaxtı ilə birlik inşaatdan aldıqları evin bir neçə insana satılmasıdır. Bugün bir qrup vətəndaş prezident aparatı qarşısında etiraz aksiyası keçirib. Onları aksiya keçirməyə vadar edən səbəb isə 2009-cu ildə Birlik MMC indiki adı ilə desək, Hasil MMC-dən aldıqları evlərin bir neçə adama satılmasıdır. Aksiyacılar məsələ ilə bağlı aidiyyatı qurumlara şikayət etsələr də qanə edici nəticə əldə etmədiklərini deyirlər. 2009-da mən şirkətdən ev almışam MMC Elman Tağıyevdən. İndi Birlik MMC, Hasil MMC olub da, indi fərqi yoxdur. Bugünə qədər də biz evimizi ala bilmirik. Bizim evimizi verməli idilər, satıblar 5 nəfərə. 5 nəfərə. O vaxtdan bu yana bütün qurumlarda olmuşuq. Nə bilim, prokurorluqda, Milli Məclisdə, nə bilim, bütün məhkəmələrdə, ağır cinayət, apellyasiya məhkəməsi, hər yerdə olmuşuq. Gəlib ilişmişik, harada getmişiksə korrupsiyaya göndəriblər. Korrupsiyada bizi get gəl, get gəl. 108 il, 10 ildir. 20 nəfər qalmışıq ortada. Nə pulumuz var, nə evimiz var. O cümlədən mənim özümün şəxsən 2014-cü ildə aldığım evi başqa bir adam skaner vasitəsilə çıxarılmış sənətlə gəlib mənim evimi Ali Məhkəməyə qədər udub, icraçılar məni çıxardıb. İndi mən də ekspertiza rəyinə vermişəm. Oradan cavab gəlib ki, həqiqətən də skanerindən çıxarılmış sənəddir. Ukalayeva, Adilə Zeynəddin qızı. Onun sənədini Ali Məhkəmə görə-görə onun xeyrinə həll edib. Mənim sənədim də qalıb qıraqda. İndi hal-hazırda mən kirayədə yaşayıram. Heç bir evim yoxdur, özüm də qalmışam ortada. Mənim işimə baxan yoxdur. Skanerlə çıxarılmış sənədi bunlar əldə tutub qərar qəbul edibdir. Mən çox xahiş edirəm prezidentimizdən, bizim səsimizə səs versin. Biz dəstəkləyirik onu. Xalqı bəzi məmurlar istəyir ki, mitinqə qaldıra, ondan sonra prezidentin üstünə qaldıra, biz o vətəndaşlardan da ölüb. Şikayətçiləri sakitləşdirmək üçün əraziyə baş prokurorun müavini gəlsə də vəziyyət daha da gərginləşib. Sonuncu qəbulda söhbətimiz olmuş ki, fevralın 5-inə qədər biz görüşməliyik və orada işlər gedir. Artıq işlərə başlanılıbdır. Və indi siz də gəlmişsiniz və mən xahiş edirəm. Yəni 5-inə qədər biz görüşməli idik. Ona görə xahiş edirəm gedə idarəyə, biz bütün məsələləri həll edəcəyik. Belə məsələ həll olunur. Kamran müəllim, bircə dənə mən sizə sual verim, bircə dənə. Mən sizdən bircə dənə kağız istədim ki. Xanım, o kağızı biz araşdıracağıq. Mən hara gedim? Yox, sizin məsələ tamamilə konkret məsələdir. Konkret məsələdir, amma mən hara gedim? Mən gedəyə yerim. Bir-bir danış, bir-bir. Gedək biz bu dəqiqə bu məsələni həll edəcəyik. Məni rəhbərlik göndərib. Mən narahat olmuram. Xanım, mən xahiş edirəm. Rədd elədim. Yox, siz rədd eləmədiniz. Elə şəhər qaynıqlı göstərirlər ki, amma heç nə edə bilməliyəm. Mən cavab edəliyəm. Eləmirlər heç nə. Gedək, mən bir dəqiqə mənə deyim. Siz məni tanıyırsınız. Neçə dəfələrdə mən sizi qəbul eləmişəm, dinləmişəm. Var, fayda var. Demisiniz ki, yaxşı olacaq, məşğul olacaq, amma eləməmişsiniz. Nə qədər gələkəmişlərin məsələsi həll olunmuşdur. Mən sizdən xahiş edirəm. Dönə-dönə xahiş edirəm. Mən baş prokurorun müaviniyəm. Mən rəhbərlik tapşırığından gəlmişəm bura. Xahiş edirəm. Gedək. Mən bütün məsələləri sizin siz həll olunmuşam. Siz ilqalı 10 ildə artıq yorulmuşam. İnanılmaz yoxdur. Azərbaycan Mərkəzi Bankının sədri Elman Rüstəmov bugün mətbuat konfransı keçirib və Mərkəzi Bankın idarə heyəti vacib qərar qəbul edib. Qərara əsasən uçot dərəcəsi 0,5% bəndi azaldılaraq 9,75%-dən 9,25%-ə endirilib.
Azərbaycanda devalvasiya haqqında danışanlar qeyri-ciddidir. Bütün proqnozlar makroiqtisadi sabitlik üzərində qurulub. Bunu Azərbaycan Mərkəzi Bankının sədri Elman Rüstəmov bugün keçirdiyi mətbuat konfransında deyib. O deyib ki, Azərbaycan Neft Fondunun aktivləri 3 milyard dollar artıb. Cari ildə makroiqtisadi sabitliyi təmin etmək üçün istənilən qədər resurs var. 2019-cu il makroiqtisadi vəziyyət baxımından 2018-ci ilə oxşayır. Elman Rüstəmov bildirib ki, bu il Azərbaycan valyuta bazarına 6,8 milyard dollarlıq transfer daxil olacaq. Neftin qiymətinin təsiri isə əhəmiyyətli dərəcədə məhdudlaşdırılıb. Azərbaycan Mərkəzi Bankının idarə heyəti həm də vacib qərar qəbul edib. Belə ki, idarə heyəti uçot dərəcəsinin 0,5% bəndini azaldaraq 9,75%-dən 9,25%-ə endirib. Qeyd edək ki, uçot dərəcəsi dolların məzənnəsinə təsir edən əsas amillərdən biri hesab edilir. Azərbaycanda donuz qripi virusunun olması rəsmən təsdiqlənib. Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycan üzrə ofisinin rəhbəri Handi Harmancı keçirdiyi mətbuat konfransında bunu təsdiqləyib. Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycan üzrə ofisinin rəhbəri Handa Harmancı mətbuat konfransı keçirib. O, Azərbaycanda H1N1 virusunun olduğunu təsdiqləyib, ancaq onun ağır xəstəliklərə səbəb olmadığını deyib. Virus 65 yaş üstü insanlarda, 5 yaşına dək kiçik uşaqlarda, hamilə qadınlarda, xroniki xəstəlikləri olan və səhiyyə işçilərində ağır xəstəliklərə səbəb ola bilir. Onun sözlərinə görə, bu xəstəlik ilk dəfə 2009-cu ildə yayıldığı zaman onu donuz qripi adlandırıblar. Lakin bunun adı artıq mövsümi qripdir. Amma bu donuz qripi yox, adi mövsümi qripdir. Yəni, bu virus artıq donuz qripi də adlandırılmır. Donuz qripi donuzdan insana, daha sonra isə insandan insana keçdikcə buna artıq mövsümi qrip deyilir. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev bir qrup gəncin təltif edilməsi haqqında sərəncamlar imzalayıb. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev bir qrup gəncin təltif edilməsi haqqında sərəncamlar imzalayıb. Dövlət başçısının imzaladığı sərəncama əsasən, mədəniyyət, elm, təhsil və ictimai fəaliyyət sahələrində xüsusi fərqlənən gənclər 2019-cu il gənclər üçün Prezident mükafatları ilə təltif olunublar. Bundan başqa, həyatları təhlükəyə məruz qalmış insanların xilası zamanı göstərdikləri şəxsi şücaətə görə Sabir Şirinov və Umud Şirinov Azərbaycan Respublikası Prezidentinin digər bir sərəncamı camına əsasən igidliyə görə medalı ilə təltif ediliblər. Xatırladaq ki, yanvarın 19-da Ümid və Sabir Şirinov qardaşları Ukraynanın Zaytsevski kəndi yaxınlığında yanan avtomobildən bir ailənin 3 üzvünü çıxararaq onları ölümdən xilas ediblər. Qardaşların qəhrəmanlığı Ukraynada böyük rəğbətlə qarşılanıb. Onlar müqəddəs Nikolay Xaçı ordeni ilə mükafatlandırılıblar. Ermənistanın baş naziri Nikol Paşinyanın başına maraqlı hadisə gəlib. Belə ki, nazirin iqamətgahından oğurluq olub. Ermənistanın baş naziri Nikol Paşinyanın iqamətgahından oğurluq olub. Bunu hökumət başçısı aparatının istismar bölməsinin rəisi bildirib. Onun sözlərinə görə yanvarın 25-30 tarixi arasında baş nazirin paytaxt Yerevanın Baqramyan küçəsi 26 ünvanında yerləşən iqamətgahından xatirə sikkələri oğurlanıb. Hələlik kimlikləri müəyyənləşdirilməmiş oğru və ya oğrular aparatın birinci korpusundan 4 xatirə sikkəsi aparıblar. Həmin sikkələr binanın 3-cü mərtəbəsindəki stenddə saxlanılır. Polis hadisə ilə bağlı araşdırma aparır. Yanvarın 31-də qaçqın və məcburi köçkünlərin işi üzrə Dövlət Komitəsinin qarşısında insident qeydə alınıb. Hadisə şahidlərinin verdiyi məlumata görə, Sumqayıt şəhərində məskunlaşmış Şəhlə adında məcburi köçkün özünü Qaçqınkomun aparat rəhbəri Eldar Zeynalovun xidmət avtomobilinin altına atıb. Xəsarət alan köçkünü dərhal xəstəxanaya aparıblar. Deyilənə görə, məcburi köçkün uzun müddətdir ona vəd olunan mənzili ala bilməməsinə etiraz əlaməti olaraq belə bir addım atıb. Bu vəd ona Eldar Zeynalov tərəfindən verilib. Yanvarın 31-də hakim Yeni Azərbaycan Partiyasının qərargahında Milli Məclisdə partiyanı təmsil edən deputatlarla görüş keçirilib. Başnazirin müavini, Yeni Azərbaycan Partiyası sədrinin müavini, icra katibi Əli Əhmədov bu görüşün partiyanı parlamentdə təmsil edən deputatların fəaliyyətinin əlaqələndirilməsi baxımından əhəmiyyətli olduğunu bildirib.
Yeni Azərbaycan Partiyası deputatlarının seçiciləri ilə mütəmadi görüşlər keçirməsi, seçicilərin problemlərinin daha sıx dinlənilməsi, həllinə çalışılması, ölkənin və hakimiyyətin maraqları ilə bağlı gündəmdə olan aktual mövzuların müzakirəsində aktiv iştirak etmələr tapşırılıb. Yeni Azərbaycan Partiyasındakı bu hərəkətliliyin müxalifətin son illərdə qeydə alınmış ən kütləvi etiraz aksiyası hesab olunan 19 yanvar mitinqindən sonraya təsadüf etməsi də maraq doğurur. Sir deyil ki, hakim partiyanın fəaliyyətində dinamiklik çox aşağıdır. Yeni Azərbaycan Partiyası demək olar ki, seçicidən seçiciyə aktivləşir. Lakin son günlər hakim partiyanın qərargahında xüsusi canlanma müşahidə olunur ki, bunun da 19 yanvar mitingi ilə bağlılığı heç bir şübhə doğurmur. Ermənistan danışıqlara getmək istəmir. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyindən Ermənistanın baş naziri Nikol Paşinyanın Qarabağ məsələsində sülh əvəzinə ərazilərin qaytarılması imkanlarını müzakirə etməyəcəyi kimi bəyanatının şərh edərkən bildirib. Cənab Paşinyanın məntiqini anlamaq çətindir. Məlum olduğu kimi, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli üzrə ATƏT-in Minsk qrupunun həmsədirlərinin himayəsi altında aparılan danışıqlar təməlində məhz Azərbaycanın işğal olunmuş ərazilərindən Ermənistan silahlı qüvvələrinin çıxarılması durur. Bu tələb BMT-nin Təhlükəsizlik Şurasının məlum 4 qətnamələrində, eləcə də münaqişənin həlli ilə bağlı demək olar ki, bütün beynəlxalq təşkilatların qəbul etdiyi sənədlərdə əks olunur. Belə olduğu təqdirdə sual meydana çıxır. Cənab Paşinyanın bu mövqeyi onun danışıqlardan imtina etməsi deməkdirmi deyə məlumatda qeyd olunur. Bugün vəkil Cavad Cavadov Binəqədidə inzibati qaydada həbs olunanların saxlanma təcridxanasında Rafael Hüseynzadə ilə görüşüb. Xatırladaq ki, o, yanvarın 25-də Bakının mərkəzində siyasi məhbusların azadlığa buraxılması tələbi ilə təkbaşına keçirdiyi aksiya zamanı saxlanılıb. Vəkil bildirib ki, Hüseynzadə inzibati xətalar məcəlləsinin 535.1 polisin qanuni tələbinə tabi olmamaqla 30 sutkalıq həbs edilib. Cavadovun sözlərinə görə, o, saxlanma şəraitindən və ona qarşı davranışdan şikayət etməyib. Eyni zamanda o, həbsi ilə razı deyil. Bugün vəkil Rafael Hüseynzadənin həbsindən apellyasiya şikayəti verib. Şikayətə nə vaxt baxılacağı hələlik məlum deyil. Bunlardakı ancaq söyüşdür. Söyüş söyərsə, biz də onun qarşılıqlı cavabını verməliyik. Bəzən deyirlər ki, bu Siyavuş Novruzovun, Bahar Muradovanın, Ziyafət Əskərovun işidir, amma bu 125 deputatın da işidir. Bu fikirləri deputat Siyavuş Novruzov parlamentdə bildirib. O qeyd edib ki, kimsə sosial şəbəkədə nəsə paylaşır, başqaları da altından söyüş yazıb çıxış edirlər. Bütün cəmiyyəti də bir-birinə qatırlar. Bunlar mənəvi terror yolunu seçiblər. Bu yolla istəyirlər ki, hansısa yenilik tətbiq etsinlər. Ancaq bu, onların ağlının məhsulu deyil. Onları xaricdən idarə edənlərin ağlının məhsuludur. Bizi ümumi qlobal yolumuzdan döndərmək mümkün deyil. Bəli, onlayn sosial şəbəkələrlə bağlı məsələ tənzimlənməlidir. Azərbaycanda sosial problemlər həll olunduqca bunlar tamamilə təşvişə düşürlər. Elə şəhid ailələri ilə bağlı məsələ həll edildi. Bugün onlar başa düşməlidir ki, Azərbaycanla bu dillə danışmaq mümkün deyil. Mən hesab edirəm ki, Azərbaycanda kimsə dövlət nümayəndələri xaricdəkilərə xəbər ötürür. Mən kiminsə Azərbaycan dövlətindən xəbər ötürməyinə inanmıram. Bütün bu fikirləri bugün Milli Məclisin yaz sessiyasında Siyavuş Novruzov səsləndirib. Bugün Milli Məclis yaz sessiyasına başlayıb. İclasda deputat Fazil Ağamalı və spiker Oqtay Əsədov arasında maraqlı dialoq olub. Deputat Fazil Ağamalı Dövlət Şəhər Salma və Arxitektura Dövlət Komitəsinin sədri Samir Nuriyevi sərt tənqid edib. O, parlamentdə çıxışında qeyd edib ki, bu komitəyə yeni Samir adlı sədr təyin edilib. Deputat hətta gənc kadrın bu vəzifəyə təyin olunduğuna sevindiyini deyib. Lakin deputatı narazı salan gənc kadrın işə başlar-başlamaz tikintiləri dayandırması olub. Fazil Ağamalının sözlərinə görə 50 min fəhlə işsiz qalıb. Spikerin deputata cavabı belə olub. Stat, həmin şəxsin adı var, Samir Nuriyev, 50 min fəhlə harda qalıb? Dəqiqləşdirin məsələləri, belə dəqiqləşdirmələr aparmadan ajataj yaratmayın. Samir prezidentin sərəncamı ilə təyin olunmuş adamdır. Niyə bu qədər cavan və ya qoca sözlərini deyirsiniz? Deyə spiker bildirib.
2018-ci il aprelin 23-də Türkiyədə saxlanılaraq Bakıya gətirilən sabiq deputat Hüseyn Abdullayevin anası prezidentə məktub yazıb. Zeynab Abdullayeva məktubunda qeyd edib ki, Hüseyn Abdullayev həmişə mərhum Heydər Əliyevin yanında olub, onun göstərişlərini canla başla yerinə yetirib. Zeynab Abdullayeva məktubunda yazıb ki, Avropada olan bəzi şəxslərin İlham Əliyevə, Azərbaycan hakimiyyətinə və bu xalqa qarşı apardığı kampaniyanın güya Hüseyn Abdullayevin maliyyələşdirilməsi ilə bağlı yayılmış informasiyalar yalan və cəfəngiyatdır. Xanım Abdullayeva məktubunda həmçinin bu sözləri qeyd edib. Mənim sizə müraciətim, oğlumu müdafiə etməkdən çox sizə, Heydər Əliyev yoluna olan sevgimizi göstərmək və bu yoldan dönməyəcəyimizi bəyan etmək məqsədi daşıyır. Möhtərəm Prezident, sizin hər zaman yüksək humanizm prinsiplərinə sadiqliyiniz və bu istiqamətdə davamlı adımlar atmağınızın şahidi olmuşam. Bütün bunlar mənə ümid verir ki, oğlum Hüseyn Abdullayev barəsində də bu iradənizi nümayiş etdirəcəksiniz. Fevralın 1-də Bakı Apellyasiya Məhkəməsində hakim Kamran Əkbarovun sədrliyi ilə fəal Rəfail Hüseynzadənin həbsi ilə bağlı şikayətə baxılıb. Rəfail Hüseynzadə bildirib ki, barəsindəki həbs qərarı ona qarşı haqsızlıqdır. O, polisə müqavimət göstərməyib, sadəcə dinc etiraz aksiyası keçirib. Vəkil Cavad Cavadov da həbsin əsassız olduğunu bildirib. Vəkil diqqəti ona yönəldib ki, Rəfail Hüseynzadənin aksiyası və onun saxlanması internetdə yerləşdirilən video kadrlarda əksini tapıb. Videodan da görünür ki, orada polisə müqavimət hadisəsi baş verməyib. Apellyasiya məhkəməsi hökmü qüvvədə saxlayıb. Xatırladaq ki, gənc fəal 30 sutka həbs cəzası alıb. Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin sədri Əli Hüseynli parlamentin 1 fevral toplantısında müxalifəti hədəfə alıb. Əli Hüseynli deyib ki, son dövrlər radikal müxalifət hər hansı bir aksiyanı qanunsuz mitingə çevirmək niyyəti ilə fəaliyyət göstərir. Əli Hüseynli ad çəkməsə də Milli Strateji Düşüncə Mərkəzinin sədri İsa Qəmbəri və Azərbaycan Xalq Hərəkatının rəhbəri İskəndər Həmidovu itham edib. O deyib ki, Azərbaycanda bu qədər çox şəhid olmasının səbəbkarları 1992-ci ildə hakimiyyətdə olanlardır. Əgər onlar o zamanki parlament sədri və daxilişlər naziri heç olmasa öz doğulduqları kəndi, rayonu qoruya bilsəydilər, bu qədər şəhid olmazdı. AXŞ hakimiyyəti zamanı Daxilişlər Naziri vəzifəsini daşıyan İskəndər Həmidov deyib ki, Füzuli rayonu işğal olunanda nə İsa bəy, nə də İskəndər Həmidov vəzifədə idi. İskəndər Həmidov vurğulayıb ki, müharibədə şəhid olar, şəhidlərinin dərdini çəkmək isə Əli Hüseynliyə qalmayıb. Çünki Fərari nə bilir, vətən uğrunda döyüşüb şəhid olmaq nə deməkdir? Venezuelada baş verən hakimiyyət böhranı davam edərkən Rusiya mətbuatı maraqlı bir iddia ortaya atıb. Rus qəzeti Novaya Qazeta tərəfindən ortaya atılan iddiaya görə Rusiyaya məxsus Boeing 750 tipli 2 sərnişin təyyarəsi əvvəlcə Dubaya, sonra isə Venezuelanın paytaxtı Karakasa böyük miqdarda nağd pulla eniş edib. Xəbərdə Dubaya enən qızıl yüklü Rus təyyarələrinin Birləşmiş Ərəb Əmirliyi Mərkəz Bankına bağlı zirehli maşınlar və bir qrup səlahiyyətli şəxslər tərəfindən qarşılandığı və sonra təyyarələrə böyük miqdarda nağd pul yükləndiyi irəli sürülüb. İddiaları irəli sürən Novaya Qazeta bu qızılların Rusiya Federasiyası Mərkəzi Bankında saxlanılan Venezuela qızılları olduğunu yazıb. Xəbərdə həmçinin təyyarənin Dubaydan qalxması Venezuelanın dövlət başçısı Nikola Maduro'nun ölkəyə 1 milyard avro ayırıram açıqlamasının sinxron olduğunu və təsadüf olmadığını bildirib. Azərbaycan Xalq Hərəkatının lideri İskəndər Həmidov, hərəkat üzvləri Azad Lətifov və Ramazan İsayev aclıq aksiyasına başlayıblar. Onlar bu aksiya ilə 16 yaşlı Şirvan sakini Seyranə Quliyevanın polisə qanunsuz aparılmasına etiraz edirlər və hakimiyyətdən qanunsuzluğa son qoyulmasını istəyirlər. Xatırladaq ki, məktəbli qızların polisə aparılmasına səbəb 19 yanvar mitingində iştirakları olub. Azərbaycan Xalq Hərəkatı təsis olunan sonra Azərbaycan Xalq Hərəkatının üzvlərinə
qarşı kampaniya başlayıb. Sanki bu 26 il bunlar bunu görmürdülər. 26 il bundan qabaq nə baş verirdi, bunlar xəbəri yox idi. Bunun hamısı keçib gedəsi şeylərdir, boş şeylərdir, bizim hədəfimiz var. Hədəfə doğru da gedəcək. Azərbaycan Xalq Hərəkatı ona görə yaranmayıbdır ki, kiminsə təqibindən ya kiminsə təsirindən geri çəkilsin. Bu, xalqın hərəkatidir, xalqın ətrafında yaranan bir qurumdur və xalqımızla bir yerdə qələbə çalacaq. Bizim hədəfimiz hakimiyyətdir. Hədəf deyəndə elə başa düşməsinlər ki, biz mişen deyirik. Mişen ayrı şeydir, hədəf ayrı şeydir. Biz konstitusiya çərçivəsində bütün qüvvəmizi səfərbərliyə yayılıb bu hakimiyyəti dəyişməyə çalışacaq. Çünki bu hakimiyyət qarşıda qoyulan heç bir işləri yerinə yetinməyib. Seçki qanunu təkmilləşməyib. Seçicinin səsi nəzərə alınmır. Seçicilərin hüququ pozulur. Seçki komissiyaları başda məzahir pənah olmaqla, saxta protokol yazmaqla məşğulur. Korrupsiya, rüşvət, monopoliya, qohumbazlıq, tayfabazlıq, yerlibazlıq. Ondan əlavə, ən ülvi məsələmiz Qarabağ probleminin həllində heç bir irəliləyiş yoxdur. Azərbaycanda vətəndaşlar dilənçi halına düşməyə vəziyyətinə gəlir. 2 milyondan 3 milyona yaxın vətəndaşlarımız üstüb qürbətə, sosial dolanışıq tərzini dəyişmək üçün, siyasi təqiblərə məruz qaldıqları üçün və digər-digər. Ona görə də Azərbaycan Xalq Hərəkatı yaranıb, təsis olunub, yəqin ki, dəvət edirsə, daha geniş söhbət edəcək və mütləq də mütləq qələbə çalacaq. Böyünlərdə yığışmamızın səbəbi 16 yaşında həddi bolğa çatmamış qız uşağın müəyyətdən gəlib zorla, qoluna soxu, maşına aparırlar polisə. Rayon yerində bir danışanda hasadda hamımız valideyni, Allah sizə də evlat qismət eləsin. Rayon yerində qız uşağını aparıb polis şöbəsində 2 saat, 3 saat saxlayırlarsa, onun ətrafında çox bir çirkli söhbət yaranır, çox biabırçı bir söhbət yaranır. Bunun vicdanları var bunların. Vicdanı olan ata, vicdanı olan baba, nəvəsi yaşında uşağı aparıb o polis idarəsində. Bundan kifayətlənməyiblər. İki müəllimi, bir direktoru götürüb başına basıb gəndə aparırlar ora. Bir qızı uşağını atasının, anasının gözünün qabağında döyürlər. Bax, bugünkü Aclıq Aksiyası və sizin kanal vasitəsilə həmiyyə müraciət edirəm, dünya etiraz səsini çıxarsın. 26 saylı tam orta məktəbin 10-cu sinif şagirdiyəm. 19 yanvar mitingini keçirilən zaman səhərsi gün bizə zəng edib valideynlərimə də telefonda dedilər ki, siz və sizin qızınız bir daha mitingə gəlsəniz, sizin həyatınızı qaraldacaq, sizin qızınızı qoymayacaq oxusun, universitetə qoymayacaq, nə bilim, belə-belə danışdılar. Sonra isə bizi şöbəyə apardılar. Şöbədə bizi bir saat saxladılar. Onların heç bir haqqı yoxdur ki, icazəli mitingdə bizi nə bilim, tutsunlar, içəri bassınlar. İcazəli və icazəsiz mitingdə olsa biz hamımız gedəcəyik. Bura bizim ölkəmizdir, yəni bura bizim ölkəmizdir, vətənimizdir. Heç birimizin buradan çıxmağa da haqqı yoxdur. Onlar bizim sərvətimizi talayıblar. Yəni, dünənləri Məhəmməd Əmir Rəsulzadənin anım günü idi. Orada insanlardan çox isə daha çox polislər var idi. Həmin o polis maşınları, 5-6 avtobus, o polis avtobusların üstünün hamısı set qalmışdı. Elə bir ki, bu insanlar onları daşıyacaq, neyinəyəcək, nə bilim, nə. Saxlanma şəraitinizlə bağlı nə deyə bilərsiniz? Həbs olunarkən sizə qarşı təzyiqlər oldu? Mənə qarşı heç bir təzyiq göstərmədi, sadəcə təhqir elədilər. Yəni onların heç bir haqqı yoxdur ki, bizi tutub içəri bassınlar, bizi nə bilim oxumağa qoymasınlar. Nəyə görə siz mövzu nə ki, siz nə qədər qaldınız içəridə? İçəridə qaldığınız zaman sizdən nə tələb elədilər, nə istədilər? Məni 1 saat, 2 saat saxladılar. Dedilər ki, siz bir də mitinqə getməyin. Nə bilim orada mitinqdə neçə dənə qızlar var idi. Onların adını, yerlərini, zadını soruşdular. Yəni mən onların heç birini, yəni mən o qızları tanımıram. Onlardan biri var idi. O da dedi ki, mən də hətta zəng məni aparıb polisdə şöbəsində də döyüblər, təhqir ediblər, evdən gəlib məni aparıb. Siyasi fəal Meta Türksoy azadlığa buraxılıb. O, yanvarın 6-sında Bakı Apellyasiya Məhkəməsi önündə Mehman Hüseynovla bağlı keçirdiyi aksiya zamanı həbs olunmuşdu. Bildiyiniz kimi dekabrın sonlarında Mehman Hüseynov açlıq aksiyasına başlamışdı. Yəni, onun yenidən həbsinin uzadılmasına bağlı, yəni etiraz olaraq. Və biz də, yəni bir gənc olaraq ona laqeyd qala bilməzdik.
təbii ki, həm siyasi partiyalar da buna laqeyd qalmalı deyildi. Və mən də bir gənc olaraq özüm tək, yəni fərdi olaraq bir təşəbbüsdə bulundum və bunu həyata keçirməyə çalışdım. Və məqsədim onun ibarət idi ki, bu aksiya vasitəsindən ictimailəşdirim məsələni, gündəmdə saxlayayım. Həm xarici ictimaiyyətin, həm daxildəki ictimaiyyətin, müxalif cəmiyyənin diqqətini cəlb eləyim və məsələ gündəmdən itməsin. Hökumət üzərində təzyiqlər olsun ki, Mehman Hüseyn ilə bağlı ədalətli qərar verilsin. O şərlənmənin belə deyək, sıradan çıxarılması baş versin. Və nəticə olaraq da artıq çıxdıqdan sonra mən gördüm ki, bir nəticəsi oldu. Həmin aksiyadan sonra müxalifət partiyası birləşərək ümumi mitinqlə təşkil edə 19 yanvar mitinqində və ümumiyyətlə bütün bu proseslər Mehman Hüseyn ilə bağlı ümumi bir yaxşı nəticə, müsbət bir nəticəyə gəlməsinə səbəb oldu. Binəqədidə saxlanma şəraitinizlə bağlı nə deyə bilərsiniz? Binəqədə saxlanma şəraiti yəni çox ürək açıcı deyildi yəni. Çünki həm sərt rejim idi yəni. Çünki sən oyanırsan, sənin yatmağa imkan vermirlər, sərt rejimdən də yeməkləri istədiyim, yəni keyfiyyətli deyildi yeməklər, ümumiyyətlə qidalanma yaxşı deyildi, təmiz havaya çıxa bilmirdi, yəni bu kimi problemlər var idi. Bugün Azərbaycanda Gənclər Günü qeyd edilir. Bugünlə əlaqədar Prezident gəncləri təbrik və təltif edib. Bugün 2 fevral Azərbaycanda Gənclər Günüdür. Prezident İlham Əliyev bugünlə əlaqədar Bakı Konqres Mərkəzində gənclərlə görüşüb. Görüşdə yaşanan maraqlı məqamlardan biri Prezidentin sağlamlıq imkanları məhdud olan gəncə yaxınlaşaraq ona mükafatı şəxsən təqdim etməsi olub. Cinci ilin 22 aprelində Türkiyədə saxlanılaraq Azərbaycana təhvil verilən Quşqa ləqəbli sabiq deputat Hüseyn Abdullayevin ölüm acılığına başladığı deyilir. 2018-ci ilin 22 aprelində Türkiyədə saxlanılaraq Azərbaycana təhvil verilən sabiq deputat Hüseyn Abdullayev ölüm acılığına başlayıb. Hüseyn Abdullayev beynəlxalq təşkilatlardan Azərbaycan hökumətinə daxil olan sorğulara doğru cavabların verilməməsini iddia edir və buna etiraz olaraq aclıq aksiyası keçirir. Penitensiyar xidmətin mətbuat xidmətinin rəhbəri Mehman Sadıqov isə təmsil etdiyi quruma belə bir məlumatın daxil olmadığını bildirib. Hüseyn Abdullayevın vəkili Ruhid Əkbərov müvəkkilinin aclıq elan etməsi ilə bağlı suala isə heç bir məlumat verə bilməyəcəm deyə cavab verib. Gürcüstan azərbaycanlıları Tbilisi-dəki parlament binası qarşısında kütləvi etiraz aksiyası təyin edib. Etiraz aksiyası fevralın 5-i saat 12-yə təyin edilib. Gürcüstanın Axalkalaki şəhərində erməni terrorçu Mixail Abagyana abidə ucalmasına qəzəblənən bu ölkədəki azərbaycanlılar kütləvi etiraz aksiyasına hazırlaşırlar. Etiraz aksiyası fevralın 5-i saat 12-də Gürcüstan parlamentinin qarşısında olacaq. Etiraz aksiyasının keçirilməsi artıq razılaşdırılıb. Aksiyada kütləvi azərbaycanlıların qoşulacağı bildirilir. Bildirilir ki, erməni terrorçuya abidə ucaldılması azərbaycanlılara qarşı ciddi hörmətsizlikdir. Fevralın 5-ində baş tutacaq aksiyada Gürcüstandakı azərbaycanlılar abidənin oradan götürülməsini tələb edəcəklər. İranın cənub-şərqində terror aktı törədilib. Hadisə ölkənin Sistan və Bəlucistan vilayətinin Nikşəhr şəhərində qeydə alınıb. İranın cənub-şərqində terror aktı törədilib. Hadisə ölkənin Sistan və Bəlucistan vilayətinin Nikşəhr şəhərində qeydə alınıb. Belə ki, İran İslam İnqilabı Keşikçiləri Korpusunun yerli qərargahına silahlı hücum nəticəsində bir nəfər ölüb, 5 nəfər yaralanıb. Hücumun məsuliyyətini Ceyşül Əld, Ədalət Ordusu adlı terror təşkilatı öz üzərinə götürüb. Rusiyada 1992-ci il təvəllüdlü azərbaycanlı iş adamı güllələnərək qətlə yetirib. Hadisə yanvarın 31-dən fevralın 1-nə keçən gecə qeydə alınıb. Onun kimlər tərəfindən qətlə yetirildiyi hələlik müəyyənləşməyib. Rusiyanın Alxangis şəhərində azərbaycanlı iş adamı əslən Azərbaycanın Ağdaş rayonundan olan 1992-ci il təvəllüdlü Hüseynov Ruslan
Arif oğlu naməlum şəxslər tərəfindən güllələnərək qətlə yetirilib. Məlumata görə, azərbaycanlı iş adamı aldığı 5 güllə yarasından yerindəcə həyatını itirib. Hadisə yanvarın 31-dən fevralın 1-inə keçən gecə qeydə alınıb. Onun kimlər tərəfindən qətlə yetirildiyi hələlik müəyyənləşdirilməyib. Pişeyanovun Alxangəzdə taxta biznesi ilə məşğul olduğu deyilir. İş adamını meydi ekspertizadan sonra bugün Azərbaycana gətiriləcək faktla bağlı araşdırma aparılır.